Hörmətli xanım sədər, hörmətli millət vəkilləri, hörmətli hökumət üzvləri. İlk öncə bizdə birinci müzakirə olunan məsələ ilə bağlı bir fikir bildirmək istəyirəm. Açığı təqdim olunan iki şəxsin namizədliyi məni həm təəccübləndirdi, həm sevindirdi. Son vaxtlar Azərbaycanda daha çox zəmbillə göydən düşmə ənənəsi olduğuna görə sevindim ki, bir müəssəsədə 20 il işləmiş bir adamın ə onun xidmətlərini nəzərə alaraq ə, Milli Bangcın idarə heyətinin üzvü seçilməsini biz dəstəklədik və diqqət etdisə heç kim bunun hansısa bir şəkildə əleyhinə də fikir söyləmədi. Bu Milli Məclisdə də bu ənənə kifayət qədər artıq ə, geniş bir hal alıbdı və bu da sevindiricidir. Bütövlükdə ə, biz məs burdan çıxış eliyərək İcra hakimiyyətləri məsələsinə də ə, yanaşmalıyıq. Mən diqqət eləmişəm ki, hansı rayonlarda icra hakimiyyəti həbs olunub, ya vəfat eliyib, ya vəzifədən çıxarılıbdı. O rayonlardan şikayət daxil olmur. Demək icra hakimiyyətlərinin binaları çox vaxt ə, rayonları daha yaxşı idarə edir, nəinki ə, təyin olunan icra başçıları. O baxımdan da biz bu məsellərə baxmalıyıq ki, kadr məsələləri doğru yerində həll olunmuyunca, büdcənin də icrası ilə bağlı məsələlərdə həm bir şey problemlər yaşanacaqdır. Bizdə çoxlu lazımsız qurum və quruluşlar var. Bunları xüsus bir xüsusi bir komissiya yaradıb aşkara çıxarıb bunların İqtisara salınması məsəsini həll etmək lazımdır. Lazımsız ştatların sayı nə qədərdir? Bunlar müəyyən olunmalıdır. Bir sıra qurumlar yaradılır, sonra dərhal ləğv olunur, sonra başqa təbəticiliyə verilir. Bakı Nəqliyyat Agentliyi, Təbib Abad, Dost və başqa qurumların ə, demək vəziyyəti ilə bağlı da mən istəyirəm ki, bir baxaq görək bunun nəticələri nə olur. Bunun araşdırılmasına ciddi ehtiyac var. Dövlət zəmanətinin verilməsindən dövlətin ziyanları nə qədər də ayrı-ayrı qurum və quruluşlara. Bunları araşdıran, cəmiyyəti ağşarlayan da izah edən də yoxdur. Sumqayıtda, Bakıda, Gəncədə yüzlərlə Sovet dövründən qalmış müəssisələr özəlləşdirilib. İndi həşəriyyəti xaraba qalıbdı. Ya sahibkarın pulu yoxdur, ya kredit faizələr verişdi deyil və ona görə də ə, bu məsələ həllənə tapmalıdır. Dövlət əmlakının özəlləşməsindən gəlir 112 milyon manatı təşkil eləyir. Amma biz dəfələrlə təşrif verdik. Qanunsuz tikililərin böyük bir qismi özəlləşdirilsəydi, dövlət büdcəsinə çox kifayət qədər ciddi vəsait daxil ola bilərdi. Hədəf özəlləşmə deyil, hədəf iqtisadiyyatın dirçəlməsidir. Ona görə də qiymətləri aşağı salıb ə, səmərəsiz dövlət quruluşlarının məsələlərinin bir çoxunu özəlləşdirməsini təmin eləməli ki, iqtisadi həyat dirçəlməş olsun. Burada qeyd olundu, hörmətli Əhlivan müəllim dedi, həqiqətən də biz nə vaxta qədər gözləməliyik? Onkolojiya da vətəndaş zülm çəkir. Vətəndaş müalicə olunmur, pulu olmayan Türkiyə gedəmir, Almaniya gedəmir, qalır burda ölür. Buna görə də burada xidmətin səviyyəsi də kifayət qədər normal ola bilər. Amma biz bunu məcburi sığortaya salmalıyıq ki, çəki olmasa pulu olmayan, imkanı olmayan vətəndaş bunu əldə eləyə bilsin. Biz dərman sənayəsində də bu məsələyə baxmalıyıq. Dərmanların keyfiyyəti aşağıdır, istehsal problemi var. Dərman sənayesi bizdə çox aşağı səviyyədədir. Bəlkə biz Türkiyə ilə dərman sənayemizi birləşdirmə barədə düşünək. Necə bizdə şüar var: "Bir millət, iki dövlət". Elə yəni bir millət, bir dərman, iki dövlət. Bu burada əhali gedib ordan-burdan dərman almasın bahalı qiymətə və biz bu məsələnin də adi həllini tapa bilərik. Sonra müxtəlif sahələrə bizdə dövlət proqramında burada da qeyd olunub pul ayrılır. Pambıqçılıq, baramaçılıq, sitrus meyvələri, çaltişçilik və çayçılıq, şərabçılıq hamısına ayrıca vəsait ayrılır. Amma bunlar bir mərkəzdən paylandığına görə Mərkəzləşmiş qaydada həyata keçirildiyinə görə bu sahələrin inkişafında bir effektiv nəticə yoxdur. Yəni pambıqçılıqdan tutmuş başqa sahələrə bir izahat verilsin də görərsən ki, həqiqətən problemdir. Düzdür, son vaxtlar gömrük komitəsi xətti ilə 4 milyard 343 milyon vəsait daxil olması, artıq bu vəsaitlər sabitləşibdir. Bu müsbət bir haldır. Vergilər Nazirliyi vasitəsilə daxil olan vəsaitlərin sabit olması müsbət haldır. Əvvəllər bu ayrı-ayrı kanallara, ciblərə gedirdi. Heç olmasa indi büdcəyə daxil olması müəyyən dərəcədə bu istiqamətdə bir dəyişiklik yaradır. Bütün Bütövlükdə mən hesab elirəm ki, biz səhmlərin, səhmlərində dövlətin payı olan müəssisələrdən gələn gəlirlərin də aşağı olmasına diqqət yetirməli. Çünki ə, bu da effektivliyin müəyyən aşağı düşməsinin əsas səbəblərindən biridir. Bütövlükdə mən düşünürəm ki, ə, bu ictimai iş yerlərinin açılması və başqa məsələlər yerinə sahibkarlığı inkişaf etdirsək, büdcəmiz daha da zəngin olar. Diqqətinizə görə sağ olun.